Salamlayıram hər kəsi, bütün inkubator həvəskarlarını, bütün təsərrüfat sahiblərini. Demək, inkubatorlarımızı yığmışıq, yenə iki ədəd inkubatordur. İkisi də eyni tutuma malikdir. Bir şəxs bizdən zakaz veribdir, yəni bir adam bizdən zakaz veribdir, iki ədəd istəyibdir. Xaçmaza gedəcəkdir. İndi inşallah maşın gəlir, yola salacaq, getsin. Gördüyünüz kimi eyni formada yığılıbdır, eyni. Bizdə yəni tavar eynidir. Başqa cür mümkün deyil. Hər adama da fərqi yoxdur. Başqa-başqa adam olsun, eyni adam olsun, eyni stildə yığılır, eyni. Hər bir şurubuna qədər, boltuna qədər, qaykasına qədər eyni. İkisi də deməli 540 tutumlu inkubatorlardır. İkisi də universaldır. İstədiyin yumurtanı latokları dəyişməklə istədiyin vaxt vura bilərsən, bez problem. Demək, qardaş bizdən əlavə olaraq hər birinə çıxış səbətləri alıbdır. Gördüyünüz kimi tam zavodskoy çıxış səbətləridir. Əlavə olaraq biz üstündə hədiyyə vermişik bu komplektə. Deməli bu inkubatora bu komplekti vermişik. 2 ədəd su qabıdır, 1 ədəd yem qabıdır cücələr üçün, krantıdır, şlanqıdır, əlavə su qabı kanistridir, saniklərinə qədər var hər bir şey. Həmçinin də bu dəstə. İnkubatorumuz full komplektasiyadır. Başqa heç nə lazım deyil. Yumurta avı gətir, vur içinə, rahat şəkildə çıxışı elə. Əlbəttə ki, yaxşı yumurta, düzgün qulluq, superdə nəticə. Biz inkubatorun işləməyinə başımızdan cavab deyik hər bir şeyinə. 14 ildir ki, artıq inkubator yığırıq, hər bir şeyinə də cavab deyik inkubatorun işləməyinə, iş rejiminə. Tam orijinal detallarla yığılır, full komplektasiyadır, göz görünür də, yəni buradan da baxanda hər bir şey görsənir, göz qabağındadır. Əlavə olaraq da bir dənə də burada 1044 tutumlu inkubatorumuz var. Bu 1044 tutumlu inkubator Ağdaşa gedir, Ağdaşın Ləkisinə. Gördüyünüz kimi qardaş bizdən həmçinin bu inkubator üçün əlavə çıxış səbətləri alıbdır. Yenə də bu dəstin üstündə 2 ədəd su qabıdır, 1 ədəd yem qabıdır cücələr üçün, kanistri, şlangı, krantı, saniklər, hər bir şey də verilibdir. Bir də bizdən əlavə olaraq generator alıbdır. Generatorumuz təzə generatordur, təptəzə işlənməyib, konkret nə yağ, nə benzin tökülməyib. Gördüyünüz kimi açar dəsti yerindədir, ayaqlarıdır, hamısı yerindədir. Təzə generatordur, konkret təzədir. Yəni bir dəfə də olsun işlənməyib, görürsünüz, təptəzə. Deməli 1044 tutumlu inkubatordur. Həmçinin latokları dəyişməklə yenə də bu inkubatora istədiyin yumurtanı rahat şəkildə vura bilərsən. İnkubatorlarımızın hamısı universaldır. Bir dəfə bilin. Adil Ustanın inkubatorları hamısı universal inkubatorlardır. Tam zavodskoy detallarla yığılır. Tam orijinal detallarla yığılır. Həmçinin də bu inkubatorumuzda full komplektasiyadır. Hər bir şey var. Çıxış səbəti var, latoklar var, hər bir şey var da. Yəni burada nə lazımdır? Bir dənə yumurta düzgün, qəşəng yumurta tapmaq, aparıb yığmaq içinə səliqəli şəkildə qulluq eləmək və nəticə almaq. Demək, 2 ədəd 540 tutumlu inkubator, 1 ədəd 1044 tutumlu inkubator Ağdaşın Ləkisinə gedir. Bu ikisi də Xaçmaza gedir, bir adama gedir. Demək, kimə də lazım olsa belə gözəl inkubatorlar əlaqə saxlasın. Bizim inkubatorlarımız neçə illərdir, 14 ildir yığılır. Bez problem, super də şəkildə yığılırlar, tam orijinal detallarla, tam möhkəm materialla. Bizim gördüyümüz iş bax budur. Vidni tavarımız budur. Ölənə qədər də qardaş belə gedəcək. İnkubatorlarımız da gözəl şəkildə yığılıblar. Gördüyünüz kimi inkubatora aid kimə nə lazımdırsa bizdə var hər bir şey. Nə istəyirsinizsə varımızdır. Bir dəfə bilin, müraciət eləyin, nə lazım, generatordan tutmuş, beynindən tutmuş, nə bilim, daidi bir dənə şurubuna, knopkasına qədər hər bir şeyimiz var. Nə istəyirsinizsə müraciət eləyin. Kimdəsə tapanmasınız, bizə zəng vurun, bizdə var. Bilin ki, məndə var, tükənmir. Çünki mən özüm gətizdirirəm hər bir şeyi. Hər bir şeyi özüm gətizdirirəm, hər şeydə varımdır. Mənim işim budur. Mən də bu işinə neçə illərdir əziyyət çəkirəm, 14 ildir. Bax bu əziyyətin bəhrəsidir. Gəlib bu əziyyət çıxartmışıq. Bundan da balamıza bir tikə çörək qazanırıq, balamızı dolandırırıq. Vəsyo. Bizə nə lazımdır? Bir tikə çörək qazanmaq halal. Ailəmizi, uşağımızı dolandırmaq. Şükür Allaha. Bu bizim vidni tavarımız, bax budur. Bizim inkubatorlar budur. Böyük, balaca, nə formada olur olsun, 10 minlik olsun, 50 minlik olsun, tavar budur. Görkəm budur, vid budur. Vəsyo. Başqa ola bilməz. Allah hər kəsin malına bərəkət versin. Kimə də lazım olsa əlaqə saxlayın. Bu da bizim gözəl inkubatorlarımız. Bax, əlaqə nömrəmizi də göstərirəm burada. Əlaqə saxlayın. 24 saat telefonlarımız aktivdir. Sağ olun.